Sabirabadda Dövlət Yol Polisi bölməsinin əməkdaşları təmiz hava aylığı çərçivəsində reyd təşkil ediblər. Bəzi nəqliyyat vasitələrinin ekologiyanı çirkləndirdiyi aşkarlanıb. Sabirabadda keçirilən reyd zamanı qayda pozan sürücülər yol polisinin diqqətindən yayınmadı. Sürücülü vəzirənizin vaxtı 15 avqus 2017-ci ildə bitmişdir. Zəhmət olmasın. Yaxşı. 15 avqus 2017-ci ildə bitmə tarixi isə 15 avqus 2017-ci ildə. Nəqliyyat vasitələrinin ekologiyanın nə dərəcədə çirkləndirdiyi yoxlanıldı. Məlum oldu ki, bəzi avtomobillərdən çıxan qazların tərkibində zəhərli maddələr normadan çoxdur. Avtomobillərində nasazlıq qeydə alınan bəzi sürücülər reydin əhəmiyyətli olduğunu bildirdilər. Yox, yoxladı, düz olmadı. İndi onu da biz gərək iştirabını verəkdir. Təmir olunmalıdır, sonra biz o işləri şey eləməliyik. Biz indi bilmirik də, gərək bunu hər dəfə yoxlatdırasa. Və yoxlayırlar və bizə öz tövsiyələrini verirlər ki, bəli, sənin maşınında bu qədər problemlər var və biz də onu tez bizə aradan qaldırmağa çalışırıq. Qaydalara riayət etmənilər barədə lazımi tədbirlər görüldü. İşlənmiş qazlarda zərərli maddələrin miqdarı artıq olan avtomobillər saxlanılıb, 50-dən çox avtomobilə cərimələr qeyd olunub. Keçirilən reydlər zamanı manevr qaydasını pozan sürücülər aşkarlandı. Sürücü vəsiqəsi olmayan nəqliyyat vasitəsi duracağa yerləşdirildi. Təmiz hava aylığı çərçivəsində keçirilən reydlər bundan sonra da davam edəcək.